bizim qonaqlarımız gəlib Beyləqan ailəvi restoranına. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun Seymur Usta. Sabahınız xeyir olsun. Çox sağ olun, təşəkkür edirəm sizlərə dəvət elədiyiniz üçün. Bütün Azərbaycan xalqına salamlar göndərirəm. Bütün izləyən tamaşaçılarımızın hamısını salamlayıram. Çox gözəl oldu verilişinizə bu gün. Maşallah, sizin pişirdiyiniz yeməklərin səs sorağı eldən gəlir. Bugün nə hazırlayacaqsınız bizə? Bugün mən Mikrofona danışaq, zəhmət olmasa. Var sizdə. bu günlərim mən o kəsdiyimiz qara quzudan gətirmişəm, quzu əti. Portakallı bir dənə quzu əti. Beyləqan quzusu. Bəli, bəli. Möhtəşəm. Özümüz kəsirik, özdə restoranda. Atik Ustada gözəl yeməklər hazırlayır, rulet kebabı hazırlayacaq, tavada. Bir də nə hazırlayırsan? Bizim Beyləqan salam sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bizi izləyən hər bir kəs salamlayıram. Beyləqan Ailəvi Restoran adından. Günü uğurlu olsun, gözəl olsun, dəyərli olsun hər bir kəsi biz izləyənlərin. Və bugün biz hazırlayacağıq bizim Beyləqan restoranına aid olan Beyləqan kebabı. Bəh. O bizə məxsusdur, yəni onun hazırlanma qaydası. Və bir də hazırlayacağım, toyuq rulet hazırlayacağım ləvəngi ilə. Ləvəngi ilə. Çox gözəl bir dadı, damlı, gözəl görünüşü. Salamlayıram. İnşallah İnşallah hazır olsun. Qiymət verərlər. İnşallah. İndidən nə hazırsa onları masaya düzək. Yavaş-yavaş biz də söhbətlərimizə başlayaq. Biraz sonra yenidən yaxınlaşacağım sizə. Başlayaq. Oldu mu? Bəli, başlayın siz. Bir başlayaq. Hə, qonaqlar, görürsünüz də sizi necə qarşılayırıq. Yemək ver ki, biraz güclənək. Mikrofona danışaq, zəhmət olmasa. Yemək ver ki, güclənək. Biraz güclü olaq. Hə, bu günləri söhbətlər var. Zənglər də gəlir, tamaşaçılar zəng eləyirlər. Deyiləcək sözlər var bugün. Bülbə, bizim verişə gələndə rahat olursan, yoxsa? Çox rahat oluram. Verilişi çox sevirəm. Çünki necə deyim, bəzilər kimi qeyri-səmimi aparmırsan verilişi, sən səmimi aparırsan verilişi. Ona görə də çox gözəldir. Təşəkkür edirəm, minnətdarım, maşallah. İndi baxır qonaqları var. Ülviyə, maşallah, bax. Bacım verişimizə çıxıb, qardaşım verişimizə çıxıb. Ananı sürpriz olaraq gətirmişəm sən. Başqa kim qaldı? Atamda da rəhmətə gedir. Allah rəhmət eləsin. Gətirin, nə hazırdırsa qardaşlar, gətirin, masaya düzün, zəhmət olmasa. Mən də səhər-səhər yemək yeməmişəm. Ofeliya da bugün nəsə fikirli görsənir. Düzdürsən. 4 saat yuxu yatmışam. Doğrudan. Onda da dedik sən yapışı yatmırsan ki. O başı yatmıyor. Yox, yaxşıyam. Həqiqətən. Yəni, yuxusuz olsam da keyfim əladır. Birazdan yalçı körüyəm. Biraz sonra soruşacağım, görüm keyfin necədir. Hələ ki,